Salam, hər vaxtınız xeyir olsun. Bugün ev şəraitində tam təbii üsulla qatlaşdırılmış südün hazırlama qaydasını sizlərlə paylaşıram. Qazana 1 litr süd və 300 qram şəkər tozu əlavə edib ocağın üzərində iti odda 30-35 dəqiqə əlimizi saxlamadan qarışdırıb qaynadırıq. Süd gördüyünüz qatılığa gəldiyi də deməli artıq hazırdır. Qətiyyən bundan daha çox qaynadıb qatlaşdırmırıq. Südü isti halda süzgəcdən keçirdirik. Ardınca qatlaşdırılmış südün daha hamar və havalı olması üçün 3-4 dəqiqə blenderla qarışdırırıq. Qatlaşdırılmış süd hazırdır. Üzəri seçilənmiş formada tam soyumasını gözləyib istifadə etmək olar. Marketlərdə aldığımızdan daha ləzzətli və ən əsası daha sağlıqlı olduğunu əmin ola bilərsiniz. Hazırlayacak herkese nuş olsun. Videonu beğendiğinizde like edip kanala abone olmayı unutmayın. Desteği olan herkese önceden teşekkür ederim. Sağlıkla kalın.